Baxırsınız. Az təminatlı ailələrə əlçatanlığın artırılması üçün qanunvericilikdə təkmilləşdirmə işləri aparılır. Daha bir yenilik isə bir çox hallarda sosial yardımın təyin olunmasında imtinaya səbəb olan kreditlərlə bağlıdır. Bəs bu edilən dəyişikliklər əhaliyə hansı üstünlüklər qazandıracaq? Əməkdaşımız Sərvər Abdullayevin süjetindən biləcəksiniz. Yəni yüngülləşdirsələr çox yaxşı olar. İnsanlar əziyyət çəkməz. Onu alanlar elə imkansız adamlardır ki, onlar çox yerə getməyə, çox pul xərcləməyə yəqin ki, imkanları yoxdur. Sosial yardımın təbii ki, almaq üçün asanlaşdırılması şərtdir. Bu vacib şərtlərdən biridir. Əvvəl misal üçün çətin idi. Elə vətəndaşların bu istəyi və mövcud çətinliklər tezliklə aradan qaldırılacaq. Sosial yardım proqramının az təminatlı ailələrə əlçatanlığının artırılması üçün qanunvericilikdə təkmilləşdirmə işləri aparılır. Mövcud qanunvericiliyə görə ailə tərkibində baş vermiş dəyişiklik və bu dəyişikliyə görə məlumat verilməməsi sosial yardım təyinatından imtinaya və ya ailə yardımının dayandırılmasına səbəb olur. Yeni qanunvericilik layihələri isə həmin dəyişikliyin və buna görə məlumat verilməməsinin yardım təyinatına və ya ödənişinə təsir etməməsini nəzərdə tutur. Yeni layihələrdə həmçinin ailənin gəlirlərində dəyişiklik baş verdiyi halda bu barədə ailənin məlumat verməsi üçün qanunvericilikdə nəzərdə tutulan müddətin 5 iş günündən 15 iş gününə və ya 21 günədək uzadılması yer alıb. Daha bir yenilik bir çox hallarda sosial yardımın təyin olunmasında imtinaya səbəb olan kreditlərlə bağlıdır. Yeni dəyişiklik layihəsinə əsasən isə kreditlərin ailənin gəlirlərində, yəni sosial yardım üçün müraciət edən zaman ailənin gəlirlərində ümumiyyətlə nəzərə alınmayacaqdır və kreditlər sosial yardım təyin edilməsinin və yaxud təyin edilməsinin imtina olunmasına bir hal olmayacaqdır. Ünvanlı yardım üçün müraciət zamanı qeyd edilməsi tələb olunan məlumatların sayı da azaldılacaq. Aidiyyatı qurumların elektron informasiya bazalarından əldə edilməsi mümkün olan məlumatların ərizə bəyannamədə bəyan edilməsi tələb edilməyəcək. Ailənin sosial təminatla bağlı ailə üzvlərinin hər hansısa biri bir ödəniş alırsa, bu ödəniş barəsində məlumat vermək ehtiyacı olmayacaq. Sistem elektron qaydada həmin ödənişləri son bir ildə, tutaq ki, bu ödənişlər həyata keçirib sənəsiz bir ailə üzvünə, sistem bunu avtomatik şəkildə müəyyən edəcək və müvafiq xanalarda ailənin gəlirlərində bu məlumatlar öz təsdiqini tapacaq. Yəni, əgər əvvəl vətəndaş bu məlumatı hər hansı səbəbdən göstərmədiyi də imtina alırdısa, artıq belə bir problem yaşanmayacaq. Nəticələr elə ilk müraciətdən bilinəcək. Onu da deyək ki, qanun layihəsi artıq hökumətə təqdim edilib. Yeni qanunvericilik layihəsinə əsasən ünvanlı sosial yardım təyin edilən ailənin özünəməşğulluğa cəlb edilməsi üçün də mexanizm yaradılacaq. Bu isə az təminatlı ailələrin kiçik biznesə çıxışı və gəlirlərin artırılmasında aktiv formada dövlət dəstəyinin göstərilməsini nəzərdə tutur. Sərvər Abdullayev, Rüfət Əliyev, İTV Xəbər.